Balakən rayon polis şöbəsinə rayonun Gərəli kəndində yerləşən evlərin birindən naməlum şəxslər tərəfindən qızılı zinət əşyaları və pulun oğurlanması barədə müraciət daxil olub. Daxil İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə daxil olmuş müraciət əsasında polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Ev sahibinə məxsus müxtəlif qızıl zinət əşyalarının və 250 manat pulun oğurlandığı məlum olub. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin oğurluq hadisəsini törədən şəxslərin Yevlax rayon sakinləri, əvvəllər də məhkum olunmuş Təranə Çoldar və Bəsti Nadirov olduqları müəyyən olunub. Onlar şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirildilər. Araşdırma zamanı məlum olub ki, dilənçiliyi ilə məşğul olan həmin qadınlar evdə heç kimin olmamasından istifadə edərək ora daxil olublar. Pulu və qızılları götürərək oradan uzaqlaşıblar. Oğurladıqları qızıl zinət əşyaları onlardan maddi sübut pullar kimi götürülüb. Pullar stəkanların içində olub, iki hissə. Qızıllar da bunun içində, bu da arxada. Orada arxada olub, bunun içində olub qızıllar. Hər də arxada stəkan içində larid olub. Necə oldu, bir qapıya çıxdım və qapını açdım, evə girdim, 3 dənə üzü idi, 2 dənə diş idi, bir ədəd sırğa idi, bir də seyfin kolunu belə balaca qırar idi. İşte özümdür ki, çox peşmanım. İtiraf edirsiniz də sən bunu törətdin. Yəni, Allah şeytanın əlinə tələsin. Yəni, hər adamın səhvi ola bilər. Peşmansınız bu törətdin zaman? Yəni, çox peşmanım. 11 fevral 2021-ci il tarixdə Balakən rayon Gərəkli kənd sakini Ramiz Asayını Balakən rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus evdən naməlum şəxslər tərəfindən 250 manat pulu və müxtəlif növ qızıl zinət əşyalarının oğurlanmasını bildirilmişdir. 13 fevral 2021-ci il tarixdə tərəfimizdən keçirilmiş bir sıra əməliyyat axtarış və istintaq tədbirləri nəticəsində həmin cinayət hadisəsinin Yevlax şəhər sakinləri Təranə Qaldar və Bəsti Nadirova tərəfindən törədilməsi müəyyən edilmiş, həmin şəxslər Balakən rayon ərazisində saxlanılaraq istintaqa təqdim olunmuşlar. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb. İstintaq davam edir.